Dəyərli dostlar, hörmətli izləyicilər, belə bir 5 otaqlı əla bir həyət evi çəkib təqdim eləyirəm. Evin birinci mərtəbəsi, mərtəbə arası və üst hissə, dam örtüyünün alt hissəsi monolit betondur. 3 dəfə monolit betondan istifadə olunub. Evin çöl görünüşü budur. Bu hissəsinə də keçid etmək mümkündür. Digər hissəsinə də keçid etmək mümkündür. Həyətyanı sahə bu qaydada da o ensiz hissəyə 2-3 maşın sərbəst daxil ola bilər. Evin çöl görünüşü belədir. Masazırda 2 nömrəli məktəbin yanında yerləşir. Asfalt küçənin kənarında yerləşir. Paket kupçalı dövlət ipotekasına yararlı evdir. Buradan zirzəmisinə keçid qoyulub, vaxt itirməmək üçün göstərmirəm sizə. Qaz, su, işıq fasiləsizdir, mərkəzi kanalizasiya var. Bu hissəyə trap döşənilib, darvazanın ağzına kimi asfalt yoldur, asfalt küçədir. Məktəbin 100 metrliyində, 50 metrliyində yerləşir. Evin, qeyd edim bir daha, bura monolit betondur, ara monolit betondur və üst hissə ikinci mərtəbənin yekunu monolit betondur. Birinci mərtəbə bütünlüklə istipoldur. Burada belə bir zal hissə yerləşir. Baxın, dəyərli dostlar, geniş zal, kondisioner xətti, televiziyanın xətti, hər biri çəkilib hazır vəziyyətdədir. Burada paralel olaraq yerləşir. Deməli, mətbəx sahəsi. Burada yerləşir. Belə bir yataq otağı evin öz həyətinə baxır. Burada ilk mərtəbənin sanuzeli. İlk mərtəbə istipoldur, kollektor sistemi burada yığılacaq. Pilləkənin alt hissəsini qapadıb əlavə əşyaları o hissəyə yığa bilərsiniz. Tam yaşayışlı ərazidə, ərazini dəqiq nəzərinizə çatdırım. Masazırda Abşeron Gənclər şəhərciyinin arxa tərəfi, yəni Riyad Ticarət Mərkəzi üzbəyüz. Bakı Sumqayıt yoluna bir 2 dəqiqəlik maşınla məsafədə, 1 dəqiqəlik maşınla məsafədə yerləşir. Masazırın daxilindən isə Böyük Araz marketin arxa tərəfidir. İkinci mərtəbə qalxanda burada yerləşir ikinci mərtəbənin sanuzeli. Baxın, dəyərli dostlar, birinci mərtəbənin döşəməsi, ikinci mərtəbənin döşəməsi və ikinci mərtəbənin üst hissəsi monolit betondur. Burada yerləşir belə bir yataq otağı. Qiyməti 135 min manatdır. Burada bu proyektin altı qarajlısı da var. O da bununla eyni qiymətdir. Burada növbəti belə bir otaq. Baxın, dəyərli dostlar, Abşeron Gənclər şəhərci buradır. Videoda uzaq görsənir, əslində isə çox qısa bir məsafədədir. Daha sonra ikinci mərtəbədə isidilmə radiator vasitəsilə təchiz olunacaq. Bunun damı da monolit beton olduğuna görə istədiyiniz vaxt bu hissəni də masar vermə şəraitinə sahibsiz. Yəni əlavə betona, söküntüyə və s. ehtiyac olmayacaq, damı qaldırıb bir dənə mansar vermək kifayət edəcək. Qiymət 135 mində, dövlət ipotekasına yararlı, qaz, su, işıq fasiləsizdir. Mərkəzi kanalizasiya var. Ətraflı məlumat üçün mənimlə əlaqə saxlayın. Nömrəm 077 744 36 33. Sağ olun hələlik.